Çok pis. Çok pis. Bunu adiyyatı qurumlar gerek bir yan yön eləsin, bir yöndəmə qoysunlar. Bu formu getməklə çok pis bahalaşma gedəcək. Bu əhaliyə də, dövlətə də, hamısına ziyandır bu. Dövlətlə insanların arasında intriqa yaradır. Ki dövlət niyə nəzarət eləmir bu işə? Dövlət nə istəsə eləyər. Əti valla keçən həftə bir 10 gün bundan qabaq da, 10 gün bundan qabaq ət də bahalanıb. 11 manat yarımdır. Bu gedişlə getsə elə ət də olacaq o Türkiyədəki kimi. Baha. Dövlət qurumlarından mı? Kimsə bu işə bir həvalə olunsun, girsin gəlsin ki, bugün girirsən mağazında görürsən ki, ət falan qiymətdədir ya düyü ya adıca simişka yağı qardaşoğlu, səhər görürsən ki 50 qəpik 1 manat artıb. Bu nəyə görə? Bu suyunu bahalamıyor. Niye bir demirlər ki, elə televiziyada deyirlər, deyirlər ama heç bir tər çəkmirlər. Ben Türkiye'den geldim buraya ama burada fiyatlar çok oynuyor. Yükseliyor, düşüyor. Ondan şu anda yüksek fiyatlar. Yani ürünlerin fiyatları yüksek. Yerli mallar uygun geliyor bazen de yine yerli malınız da sizin burada üretilen ürünler bile yüksek. Yüksek geliyor bize. Yani ben Türkiye'ye göre kıyaslıyorum. Türkiye'de daha uygun fiyatlar. Memnun değil müşteriler ya. Müşteriler çok pahalı. Mesela kelem niye bu sene düşmedi diye 6 aydır bize söylüyorlar. Kelemin geçen yıl mesela 50 kepikken bu sene birden aşağıya düşmedi. 1 manattan aşağıya düşmedi. Hep soruyorlar yani. Ya ekim azdır. Bilmiyorum. Geçen yıl daha çok ekilmişti. Bu sene daha az ekim yapılmıştır. Ondan dolayı da olabilir. Kelem özellikle çok sorulan bir şey ve fiyat hiç düşmedi. Sen bu bağlılığa ben tap getirmiyorum bu evlat kılına. Pis təsirlidir. Deyirəm pis təsirlidir. Söyledin ki pis təsirlidir. Xalqa pis təsirlidir. Ona göre ki ne əməksə, əmək olmayan yerdə, işsizlik baş alıp gedən yerdə, hal-hazırda bu ölkü vəziyyətdə bütün tərəvə, bütün şeyler hamısı qalxa-qalxa gedir. Adı bir dənə onu götürək. Keçən il alırdıq 25 manata, bu alırdıq 30 manata. Ancaq işsiz gücsüzük. Bu evinə çörək aparmaq üçün səhərdən axşama kimi işləyən adam da çatdırıb ala bilmir. Elə qaldıra-qaldıra gedirlər. Fikirləşmirlər ki, bu vətəndaş nə qayıracaq, nə eləyəcək. Hər bir şeyi qaldıranda bir vətəndaşdan bir xəbər tutardırlar ki, bu vətəndaş nəylə dolanacaq, bu nəylə alacaq, yağı nəylə alacaq, qəndi nəylə alacaq. Bir şeydə 5 qəpik deyir qaldırır, ancaq 5 qəpik dur. Hər bir şeydə 110 nə qədər şey var, hamısını qaldırırlar. Televizor deyilən verir 5 qəpik qalxır, ancaq biz gedirik dükana görürük ki, 1 manat qalxır, 2 manat qalxır. Ona görə də vətəndaşı dindirsək, vətəndaşın bir gəlir mənbəyi olar, bu qalxımı qarşılamağa bir imkanı olar. Qaldırıb dillənməz. Bugünkü gündə 230 manat maaş alınır. 230 manatın qabağında gedirik bu günlər biz onu alırıq 30 manata. Qəndi alırıq 2 manata, 1 manat 50 qəpiyə. Bu ilə nətər nəyəcür olacaq? Vətəndaşın fikri nətər ola bilər ki? Dolanmaq çətinliyə gedirsə, dolanışıq deyil bu. 230 manat maaşla, 6 uşaq saxlayıram. 230 manat maaşla mən gedib 11 manata, 12 manata ət ala bilərəm. Bağlaşma onsuz da bağlaşma gedir. Bağlaşma dayansa yaxşı olar. Hər şey öz qaydasında olar. Hal-hazırda cəmaat işləyir də, millət hamısı bir yerdə kollektivi işləyirik. İşlədiyimiz bizə öz əmək haqqımızı düz vermirlər. Əziyyət çəkirik, sonra daşı daş üstünə qoyuruq, gözəlləşdiririk, əlimizdən gələni əsirgəmirik. Yəni, bacardığımızı eləyirik, çalışırıq ki, hər şey öz qaydasında olsun. Yəni, vətənimizə, xalqımıza görə yaradırıq, qururuq. Heç olmaz bizə yəni, donanışı da, yəni, pul versinlər ki, insanlar öz balasını saxlaya bilsin. Bir-birinə yəni, mehriban olsunlar, qabaqları qonaq gedirdi, sumqınan, xala gilə, bibi gilə, daha indi məhrum olmuşuq hər şeydən. Burada yaxın dostuna oturub çay içində onun pulunu çıxarıb verə bilmirsən. Ancaq işte dün o iş var, ha, iş həddindən artıq qiymətli işlərdir. Yəni, xalqa dəyərli işlərdir. Heç olmaz bizə də qiymət versinlər axı. Yüksək səviyyədə yaşamır. Ne kadar olmasa 70% normaldirsa bir 30% biraz çətinlik çəkir. Pis, yaxşı olmazsa yəqin ki. Narahatçılığı var, imkansız da çoxdur. Belə sağ olun ki, bunları çamasa çəkib verir sonra. Ölkədə qiymət artımı çox belə bərbad səviyyədədir. Artıq demək olar ki, dükanlarda 1 manatdan aşağı heç nə yoxdur. Hətta bəzi məhsullar var ki, onların qiyməti 2 manat, 3 manat, yağların qiyməti 4 manat, 5 manat dəyərində də qalxıb. Günün-gündən bahalaşır, nə bilim valla da deyirik, bu qədənə söz-söhbət gəzir, heç kim maraqlanmır, eləmir.
bir dənə baş belası, tarif şurası da oturub orada istədiyi formada, istədiyi hərəkəti eləyir. Bir şey də deyəndə deyirlər ki, yəni özləri bilər nə işə qalıb. Nə işə qalıb söhbəti deyil də qardaş, biz də xalqıq, millətük, cəmaatıq. Hamımız bu torpaqsın gedib can qoymuşuq. Niyə görə mənim xalqım bu gün də yaşamalıdır? Niyə görə qiymət artımı var? Bu günkü nə ailələr var ki, and olsun Allaha, uşaq tanıyıram ki, yardım daşıyırlar. Məhz bu gəlirlər hara gedir? Bu neftdən gələn gəlir hara gedir? Mənim başım çıxmır, bunun baxırı bir yəhs olmalıdır ya yox? Kimsə baxmalıdır bu işə ya yox? Bu qiymət artımının axırı necə olacaq? Ay deputatlar, danışanda deyirsiniz ki, Azərbaycanda ucuz sılıqdır. Avropa ilə ayaqlaşırıq, nə bilim, Avropada qiymətlər bizdən bahadır. Gətir Avropanın maaşını qoy bizim qarşımıza, görə elə Avropada. Avropada işsizliyin müavinəti var, var. Uşaq pulu var, var. Nə bilim, 2000 euro ən aşağı maaşdır, maaşdır. Gətirin qoyun bizim qarşımıza da bunları. Gətirin də, gətirin deyin ki, belə-belə. Çıxırsınız, deyirsiniz ki, nəm Azərbaycanda vəziyyət yaxşıdır, nəm günü-gündən inkişaf edir. Yaxşı, günü-gündən inkişaf edirsə, bu qədər qiymət artımı baş verir. Niyə görə bu qiymət artımı ilə maraqlanmırsınız? Nə vaxta qədər belə olacaq, hasana qədər belə olacaq? Sizin xəbəriniz var ərzaq dükanlarından. Sizin xəbəriniz var bu cəmaatdan, bu kasıb cəmaatdan. Maraqlanın da bu millətdən. Nə vaxta qədər olacaq belə? Həqiqətən artıq pis. Çox pis təsir eləyir. Çünki belə bir ağır vəziyyətdə, xalqın ağır vəziyyətində qiymətlərin qalxmağı, pensiyaların hələ qalxacaq, qalxmayacaq, nə qədər qalxacaq bilinmədən çox pis təsir eləyir. Şəxsən mənim özümə də. Pensioner adamam, təqaüdçiyəm. Heç cür ayaqlaşa bilmirəm. Bütün ərzaqlar, hər şey 40-50-100% artıb, ancaq söhbət gedir 10%-15% əməkların, pensiyanın, minimum əməkin qalxızmaqdan. Bunun heç cür uzlaşmaq olmur, yaşamaq olmur. Alıcılar qiymətlərdən razıdır mı? Yox. Nə deyirlər? Ümumiyyətlər? Bahalıqdır. Heç alıcı var ki, bəyəm. Çox! Demək 15 manatlıq olub 25 manat. Nətə olacaq? Halqa pis təsir eləyir. Gələn deyir, bahadır. Gələn deyir, bahadır. Ancaq mağazinə girəndə produktu, yağdı, qətdi. Ona baha deyən yoxdur, amma gündən günə qalxır produktu, qətdi. Hər şeyin qiyməti qalxır. Amma bu tərəvəzi, nərmanlı qiymətdir. Gələn deyir, bahadır. Amma yaxşı qiymətdir, istəyir. Neçəyə verirsiniz? Məsələn, göyərtini verir 7-ci 1 manata, meyvədi verir 1 manata, mandelindi, karoluqdu 1 manata verir, almadı 1 manata verir, kökdü 1 manata verir, məsələn, turtdu 1 manata verir. Aşağı qiymətləri də var. Yəni, kənd təsərrüfatı məhsulları ucuzdur, deyirsiniz? Ucuzdur, əlbəttə ucuzdur. Ağacalar bahadır, gündən günə yağdı, qətdi, çaydı, hər şey bahadır. Hə, ona baha deyən yoxdur, amma belə bir şeylərə baha deyən var. Çox pis təsir edir. Bahasılıq kimi xoşuna gəlir. Əvvəl məsələn alırdıq 70 köpəyə satırdıq 80-90 köpəyə. İndi alırıq 85 köpəyə satırıq 1 manata. Yəni fərq çoxdur. 20 köpəy fərq var. Qiymətlər sizi qane edirmi? Vallahi nə bilim başa düşünüm. Yaxşıdır, şükür Allah dolanlıq. Belə də xalq dolana bilsə, yəni biraz çətinçilikdir. Biraz pis təsirləyir. Pis təsirləyir. Vətəndaşlar gəlib məhsulların qiymətindən razı gedirmi? Mən razı olsam, çünki öz həyatımın məhsuldur, Qəbələdən gəlmişəm. Mən yəni kim nəsizsə razılaşma yoluna verirəm ki, qoy narazı getməsinlər. Xalq qazandırıqdan özü isə əladır. Hamısı mənim həyatım malıdır, bəli. Alveç verirəm. Məsələn, 15 manata bax bu malı verirlər, mən verirəm 13 manata. Mənim həyatımındır. 8-10 verirlər, mən verirəm 5 manata. Tən yarı qiymətə qaçadım, bəli. Yəni, rahat alverməliyirəm. Mən yəni bura gəlməyim alverçilərin hamısında böyük yəni ki təsir göstərir. Yox, heç nə düşmür. Hamısı baha gəlir, 5-3 köpək pul qoyub üstünə satırıq. Başımız salıb aşağı kəsib sılığımız eləyir. Əlbəttə pis. Ona görə ki, bu qabaqçı bir dövr kimi deyil. Komissiya yox, marketdə hökum verək ki, yox, baha versin, tutacaq, belə qorxdu. Mənim daim 5 kəpikdən ötürüb marketdə qənd satanda onu tutdular. Babamı da sümbül daşıyanda, taxılın sümbülün. At, öküzlə daşıyırdılar, onun ağzına deməli torba tikməmişdilər. Öküz deməli bir dənə sümbülü yediyinə görə sürgün elədilər. Amma indikilər nədir ki?
Yer halkı talayırlar çıxıb gedir. Biz pəhlüyüm.